Amin. Allah mübarək eləsin. Yaxşı. Hər vaxtınız xeyirli olsun. Mən də salamlara, təbriklərə qoşuluram. Allah saxlasın. Allah bütün arzusunda olanlara əməl salih, sağlam əvladlar versin. Amiri də Allah qorusun. Yaqubun öz bir dənə istəyi var. Onu da nəzərinizə çatdırın. Bu tərif qafiyəsi döyür elə. Bu bir dənə ekskluziv bir şeydir. Düzdür, bu qafiyənin orijinalı başqadır. Biz biraz dəyişib deyəcəyik öz istəyi ilə. Amir istəyib ha bunu. Yaqub istəmir. Bu Amir istəyib. Qardaş, bir dənə çay ver də oradan zəhmət olmasa bizə başla. Ha, biraz səbirli olaq. Bəyimiz gəlsin, çıxsın inşallah. Özü də eşitsin də. Zakaz verib, qafiyə istəyib, özü də eşitsin ya. Qardaş, istəyəm mən. Ay maşallah, ay maşallah. Allah saxlasın. Tut saxlasın. Bizdə adətdir sözü saxlayıb əndazə deyək. Söz xiridarına, söz xəstəsinə bazə deyək. Rədifin saxlayaq həm qafiyəsin tazə deyək. Rədifin saxlayaq həm qafiyəsin tazə deyək. Sənə aiddir bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Sənə aiddir bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Amirin xoş günündə yaxşı arzu niyyət ola. Gərəkdir atası haqda bu məclisdə söhbət ola. Böyük soyunda inşallah bizə dəvət ola. Biz olaq orada müsafir papanın gül balası. Biz olaq orada müsafir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Ay Yaqub bəy atasısan, bugün əldə ayaqdasan. Sən ki Pir Morskidə hamımıza dayaqdasan. Baxma Amir balacasan, hələ ki qucaqdasan. Sənə biz şir deyirik, şir papanın gül balası. Sənə biz şir deyirik, şir papanın gül balası. Sənə aiddir bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Elə bu sən dedi gün şir qoyacaq qaydaları. Şeiriyyat barədə şair qoyacaq qaydaları. Böyüyəndən sonra Amir qoyacaq qaydaları. Olacaq öydə komandir papanın gül balası. Olacaq evdə komandir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın. Söz deyənlər çatıb imdad və meyxanə deyir. Böyüyərkən düşəcək yad və meyxanə deyir. Bir yaşın yoxdur hələ adı və meyxanə deyir. Beş dənə gül kimi şair papanın gül balası. Beş dənə gül kimi şair papanın gül balası. Sənə aiddir bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. At oynadır meydanda. Arzumuz duray Yaqub neynədisə dövranda. Eyləsün Allaha xatir papanın gül balası. Eyləsün Allaha xatir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Ay Yaqub diqqətini burada bugün şairə ver. Ürəyin nə istəyir gətirginən tədbirə ver. 18 yaşında Ferrari alıb Amirə ver. Qoy desin hamı müasir papanın gül balası. Qoy desin hamı müasir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Bu gecə
meyxananın hamı görəcək səviyyəsin. Amirin gətirdilər, verdilər öz hədiyəsin. O gün olsun atovun böyüksünlər vəzifəsin. Olasan Hasansan Nazir Papanın gül balası. Olasan Hasansan Nazir Papanın gül balası. Sənə aiddir bu tədbir Papanın gül balası. Xoş gəlib dövrana Amir Papanın gül balası. Alqışı ilə bizi yəqin nəzərə meydan alar. Alqışı ilə bizi yəqin nəzərə meydan alar. Burada söz xəstəsi bir dərdinə min dərman alar. Həm babun bəylər alar, həm də babun girman alar. Sənə lazımdırsa bir-bir babanın gül balası. Sənə lazımdırsa bir-bir babanın gül balası. Xoş gəlib dövrana Amir babanın gül balası. Xoş gəlib dövrana Amir babanın gül balası. Güley yatmadı yelkənləri gəmlər yıxsın. Rəsmüdür dövrünə pərvanəni şəmlər yıxsın. O gün olsun gedəsən məktəbə əmlər yıxsın. Xəbər alsın səni neynir papanın gül balası. Xəbər alsın səni neynir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Sənə aiddir bu tədbir papanın gül balası. Sən deməli düşər gözəl baxtalar. Dəqiq də bilmirik hansısa vaxtalar. Nə maşın dəniz sahilində sənə yaxtalar. Sən bir də in ustuta gir papanın gül balası. Sən bir də in ustuta gir papanın gül balası. Xoş gəlib bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. İşə düşün əmrini yerinə yetirər. İnsan əlbəttə baxar həyatdan ibrət götürər. Birin ustud nədir Amir üçün ustud bitirər. Oxuyub ol zeyn mütəfəkkir papanın gül balası. Oxuyub ol zeyn mütəfəkkir papanın gül balası. Sənə aiddir bu tədbir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası. Xoş gəlib dövrana Amir papanın gül balası.